İmam Hüseynin hörmətinə Allah bugün heç kimi bu qapıdan əliboş naümid yola salmasın inşallah. Allahümme inna nəsəluke və nəd'uk bismikel azimil əzəm, əl-əəzzil əcəllil əkrəm və bil Hüseyni ya Allah, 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 ya Allah. İlahi əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Amin. İlahi bağışlamamış bizi bu dünyadan aparma. Amin. İlahi bu əzadarlığı bizdən qəbul elə. Amin. İlahi bu məclisdə iştirak eləyənlərin ürəklərində nə hacətləri var, İmam Hüseynə xatir hacətlərimizi rəva elə. İlahi bütün xəstələrə, nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. İlahi bu məhərrəmliyi axırıncı məhərrəmimiz qərar vermə. Dünyanın hər yerində İmam Hüseyni yad eləyənlərin hamısını dünya və axirət İmam Hüseyn ağadan ayrı salma. İlahi bizi bundan artıq bir-birimizə mehriban